Ermənistanın baş naziri Nikol Paşinyanın özünə köməkçi götürdüyü Qagik İsxanyan əslində diş həkimidir. 31 yaşlı İsxanyan 2016-cı ildə Yerevan Dövlət Tibb Universitetini stomatoloji ixtisası üzrə bitirib və siyasətlə heç bir əlaqəsi olmayıb. Yes. Mən mikrofon qarşısında danışmağın ustası deyiləm. Bilirsiniz ki, diş həkimiyəm. Mən yatmışdım və məni oyadıb soruşdular ki, köməkçi işləmək istəyirsiniz. Mən də razılaşdım. Ermənistanda daxili strukturlarda gedən dəyişiklik həm gülməlidir, həm də ağlamalı. Erməni xalqı belə hesab edir. Müharibədən sonra kadr dəyişiklikləri peşə və təcrübə əsasında deyil, baş nazir Nikol Paşinyanın istəyi ilə gerçəkləşir. Buna çox sayda nümunələr gətirmək olar. Məsələn, Ermənistanın səhiyyə naziri Anayet Avinisyan ixtisasca vəkildir. Ermənistanın baş memarı isə ginekoloq. Hər halda erməni mətbuatı belə yazır. Maraqlıdır, Nikol Paşinyan insanları hansı məqsədlə müvafiq təhsil və iş təcrübəsi olmadan yüksək vəzifələr təyin edir. Bəlkə də onlar da böyük siyasətin kiçik fiqurlarıdır. Günay Namazova, Baku TV.